Taliban silahlılarının Əfqanıstanın şimalındakı Kunduz əyalətinin İmam Sahibi bölgəsində hərbi stansiyaya təşkil etdiyi hücumda 5 təhlükəsizlik işçisi həyatını itirib. Kunduz Vilayət Şurasının sədri Məhəmməd Yusuf Əyyubi mətbuata verdiyi açıqlamada yaraqlıların bölgəyə etdiyi hücumda həyatını itirən 5 nəfərdən əlavə 3 nəfərin daha yaralandığını bildirib. Əyyubi həmçinin 6 təhlükəsizlik işçisinin Taliban tərəfindən əsir götürüldüyünü qeyd edib. Hələ ki Talibandan heç bir açıqlama verilməyib.